Salam əzizləyicilər, mən Ağabəyli İsaməddin. Bugün sizə çevre üzrə bərabər şiddətli hərəkətdə sürət və təcil mövzusunu izah edəcəm. 7-ci sinif fizika kitabından kitabın elektron versiyasının e-dersli.edu.az saytından əldə edə bilərsiniz. Saytımıza dəqiq baxaq. e-dersli.edu.az saytından dərsimizin, yəni kitabımızın PDF-in elektron versiyasını əldə edə bilərsiniz. Yəni onlayn şəkildə və siz də həmin o tapşırıqları mən burada dediyicə işləyə bilərsiniz. Və yaxud məktəbdən elə sizə kitab verilibsə, həmin o kitabın üzərində də baxıb testləri işləyə bilərsiniz. Amma kitabın üzərini yazmaq olmaz. Çünki o kitabları bizdən sonra növbəti ildə başqa şagirdlər istifadə eləyəcək. Dərsə keçmədən əvvəl hər videoda olduğu kimi bu videoda da bir şəhidimizi yad eləyəcəyik. Şəhidimizin adı İsayev Vüsal. Şəhidimizdir. Allah rəhmət eləsin. Şəhidlərimizi heç vaxt unutmuruq. Hər gün şəhidlərimizi yad eləmək lazımdır. Onların nə üçün vuruşduğunu, hansı məqsəd üçün orada şəhid olduqlarını xatırlamaq lazımdır. Yəni bizlərə görə onlar orada şəhid olublar, canlarından keçiblər. Biz insanlar da vətəndaşlar olaraq, Azərbaycan Respublikasının vətəndaşları olaraq onları unutmamalıyıq, onları yad eləməliyik və onlara borclu olduğumuzu heç vaxt yadımızdan çıxarmamalıyıq. Keçdik dərsimizə. Biz normalda sürət və təcilin nə olduğunu öyrənmişdik. Sürət V hərfinə işarə olunurdu. Vektorial kəmiyyətdir. Üzərində oxşarəsi qoyuruq. Təcil də A hərfinə işarə olunurdu. Bu da vektorial kəmiyyətdir. Sürət nə idi? S bölünsün T demişdik buna. Yəni gedilən yolun zamana nisbəti. S də ola bilər, L də ola bilər. Sizi çaşdırmasın. Hər iki hərfindən işarə oluna bilər. Bəs təcil nə idi? V çıxılsın V0 bölünsün T. Yəni son sürətdən başlanğıc sürətə çıxırdıq, bölürdük zamana. Biz bunu düz xəttli hərəkətdə, yəni düz xətt boyunca baş verən hərəkətdə öyrənmişdik. İndi isə biz bu hərəkəti dəyişirik. Olur bu çevrə üzrə bərabər sürətli hərəkət. Bayaqdan düz yolda hərəkət edirdik. İndi dairəvi bir yol var. Həmin o dairəvi yol ətrafında həm biz sürət öyrənəcəyik, həm də təcil öyrənəcəyik. Aha, deməli burada nəyi öyrənməli? Bizə deyir ki, çevrə üzrə hərəkətdə iki fiziki kəmiyyət olur. Bunlardan biri xətti sürətdir, yəni adi sürət, xətti sürət. Biri də mərkəzə qaçma təcilidir. Mərkəzə qaçma təcili və sürət nədir? Bu bizim çevrə üzrə hərəkətimizdir. Çevrə üzrə hərəkətdə, məsələn, normalda düz yol boyunca biz belə gedəndə sürət yolun getdiyimiz istiqamətində baş verir. Yəni sağ tərəfə gedirsə sürət sağ tərəfədir. Sol tərəfə gedirsə sürət sol tərəfədir. Bəs bu belə çevrə üzrə baş verəndə nə olur? Və biz burdayıqsa, məsələn, bu nöqtədə isə bizim sürətimiz bax bu istiqamətə yönələcək. Yəni biz bu tərəfə doğru getmək istəyəcəyik. Sonra gəlib məsələn bu nöqtəyə çatandan sonra biz artıq bu tərəfə doğru gedəcəyik. Sonra gəlib məsələn buradakı nöqtəyə, məsələn bu nöqtəyə çatanda artıq bu tərəfə doğru. Yəni hər dəfə çevrəyə toxunan istiqamətinə gedəcəyik. Bizim bu dərsdə öyrənməli olduğumuz hissə, görsə burada da göstərir. Bax bu nöqtədən biz elə bir ki, sağa təqribən əksi istiqamətdə hərəkət baş verirsə, deməli burdan bu şəkildə getməyə doğru addımlayır. Sadəcə hər nöqtədə bu dəyişir. Çünki yəni sürət düz göstərilirsə, məsələn, buradan da düz göstərdim. Sonra məsələn bu nöqtədədirsə, buradan da belə düz göstərəcəm. Yəni hər dəfə bu sürətin istiqaməti nə olur? Dəyişir. Yəni uzun sözün qısası, çevrə üzrə bərabər sürətli hərəkətdə sürət həmişə hara yönəlir? Yadınızda saxlayın, bax testlərdə də qarşımıza çıxır. Sürət həmişə toxunan istiqamətində. Sürət deyəndə yəni sürət vektoru daha doğrusu. Sürət vektoru çevrə üzrə bərabər sürətli hərəkətdə bax gözündən görünür də toxunan istiqamətinə yönəlir. Toxunan nə idi yadımıza salaq? Çevrənin radiusuna. Nə olurdu? Radiusuna perpendikulyar olurdu və bu şəkildə, yəni çevrəyə toxunurdu. Bu olurdu toxunan. İndi biz də burada nə edəcəyik? Çevrənin toxunanını tapacağıq və o toxunan bizim xətti sürətimiz olacaq. Yəni bir saniyə, bunlar niyə itir? Xətti sürətimiz nə oldu? Çevrənin üzərindən toxunan istiqamətinə yönəlmiş hissədir. Bu oldu xətti sürətimiz. Yəni çevrə üzrə hərəkətdə xətti sürət trayektoriya, yəni hər bir nöqtəsində çevrəyə toxunan istiqamətdə yönəlir. Trayektoriya deyəndə yəni bu yol boyunca baş verən bu qırıq xəttlər nəzərdə tutulur. İstənilən bir nöqtəni götürsəz, orada sürət toxunan istiqamətdə yönəlir. Bunu öyrəndik. Çevrə üzrə bərabər sürətli hərəkətdə xətti sürətin ədədi qiymətə sabit qalır. Yəni sürət dəyişmir. Məsələn sizin sürətiniz 10-dursa, bu çevrənin istənilən yerində sizin sürətiniz 10 olacaq. Sürətin qiyməti dəyişmir, amma istiqamət, dedim axı istiqamət hər dəfə dəyişir. Bura yönəlir, sonra bura yönəlir, sonra bura yönəlir, sonra belə yönəlir. Yəni istiqamət hər dəfəsində nə olur? Dəyişir.
Xətti sürətin istiqamətinin dəyişmə yeyinliyi mərkəzə qaçma təzili ilə xarakterizə olunur. Aha, təzilin istiqaməti çevrənin radiusu boyunca mərkəzə doğru yönəldiyindən mərkəzə qaçma təzili adlanır. İndi biz bildik ki, sürət toxunan istiqamətində gedir. Bunu bildik. Bəs təzil hansı istiqamətdə gedir? Təzil də mərkəzə doğru yönəlir. Mərkəzə doğru. Yəni, sürət bu istiqamətdə baş verdiyinə görə bizim təcilimiz də bu içəriyə doğru baş verir. Yadımızda saxlama olduğumuz əsas iki qayda öyrəndik. Deməli, bərabər çevrə üzrə bərabər sürətli hərəkətdə sürət vektoru, bax, əzbərləməli olan hissədə bu sürət vektoru toxunan istiqamətinə yönəlir. Təcil vektoru isə mərkəzə doğru yönəlir. Belə başa düşündə, tutaq ki, hər hansı bir belə bir ağacdır, tutaq ki, dirəkdir. Bir uşaq da bu ağacdan belə yapışıb, bu da oğlandı, tutaq ki, ağacdan yapışıb və ağacın ətrafında başlayır sürətlə fırlanmağa. Özünüz də bəlkə həyatda olanda, məsələn, tutaq ki, turnikin dəmirlə əlinizi bir əlinizdən yapışıb ətrafında fırlanmışsınız. Fırlanda görürsünüz ki, sürətlə siz mərkəzə doğru biraz dartılırsınız. Yəni, sürətlə bir dəfə bunu yoxlasanız, yəni sizin təciliniz, sürətiniz bu tərəfdə olduğuna görə sizin təciliniz mərkəzə doğru yönəlir. Yəni, mərkəzə qaçma təcili adlanır. Yəni, adı üstündə mərkəzə doğru qaçırsınız, belə deyək. Deməli, nə oldu bu? Mərkəzə qaçma təcili. Və yaxud da, məsələn, hansısa bir topdur. Bu topu bir sapa bağlamışsınız və sapı başlayırsınız bu şəkildə belə fırlatmağa. Sürətlə belə fırladırsınız. Yəni, mərkəzə qaçma təcilinə aid bir neçə qaydalar deyək. Mərkəzə qaçma var, mərkəzdən qaçma var. Bunları onsuz da növbəti dərslərdə rahat öyrənəcəyik. Yəni bizim indi qısacası həm dərsdə gəlib cavab verə biləcəyimiz, həm də rahatlıqla məsələlərdə qarşımıza çıxanda suala cavab verəcəyimiz iki şey öyrəndik. Çevrə üzrə bərabər sürətli hərəkətdə sürət vektoru həmişə toxunan istiqamətində, təcil vektoru isə, yəni mərkəzə qaçma təcili isə mərkəzə doğru nə olur? Yönəlir. Aha, keçdik düsturlarımıza. Deməli, xətti sürət və mərkəzə qaçma təzili nədən asılıdır? Biz bilirik ki, sürətin düsturu V bərabərdir, S böl T və yaxud da L böl T demişdik də, yəni yolun zamana nisbəti. İndi belə bir şey var. Çevrə üzrə hərəkətdə bizim yolumuz bu çevrənin nəyidir? Uzunluğudur. Həndəsədən biz bilirik ki, çevrənin uzunluğu hansı düsturuna hesablanır? Bilmirsinizsə də burada öyrənin 2pi R düsturuna. Pi burada sabit bir kəmiyyətdir. 3,14. Görürsünüz, mötərizənin içərisində yazılıb. R çevrənin radiusudur və hesablanması, yəni bu çevrənin uzunluğu, bu çevrə formasının yolun uzunluğu 2pi R ilə hesablanır. Və çevrə boyunca bu baş verən hərəkət periodla, zamanla ölçülürdü. Yəni, çevrə üzrə baş verən hərəkətdəki o zamana nə demişdik? Yəni, çevrə üzrə tam bir dövrə sərf olunan zamana nə demişdik? Period demişdik. Əvvəlki dəstəri təkrarlayın. Oldu T. Yəni, indi bizim V bərabərdir L böl T olmalı olan düsturumuz L-in yerinə, baxın, 2 PR-i qoyublar, olub 2 PR. Zamanın yerinə, yəni balaca T-nin yerinə də periodu qoyublar, böyük T. Oldu 2 PR bölünsün T. Bu oldu bizimlə çevrə üzrə bərabər sürətli hərəkətdə nəyimiz? Xətti sürətinin düsturu. Sonra bu onun tərifidir. Tərifini öyrənə bilərsiniz. Verilmiş radiuslu çevrə üzrə hərəkətdə xətti sürət dövrətmə periodu ilə tərs. Görürsünüz, bu xətti sürətdir. Bu da dövrətmə periodudur. Əgər məxrəcdə isə period. Deməli, bax, bu V-nin məxrəci 1-dir də. Yəni, V-nin məxrəci 1-dir, T də məxrəcdədir. Biri surətdə, biri məxrəcdədir. Bunlar tərs asılıdır. Bax, deyir ki, verilmiş radiuslu çevrə üzrə hərəkətdə xətti sürət, yəni V, dövrətmə periodu ilə tərs mütənasibdir. Dövrətmə tezliyinin M bərabərdir 1 böl T olduğunu nəzərə alaraq, xətti sürətinin dövrətmə tezliyinin asılılığını bu şəkildə yaza bilərik. Diqqətlə baxın. Bu misal, yəni bu 2 pi r bölünsün t-ni biz belə yaza bilərik də. 2 pi r bölünsün t-ni də belə yazıram. Vurulsun 1 bölünsün t. Yəni bu iki ifadə bir-birinə bərabərdə t-ni xəttin düz qoyaq. Yəni bu 1 böl t-dir ki, gəlib bu məxrəzinə düşüb. İndi 1 böl t-nin yerinə mən n hərfi yaza bilərim də, yəni tezliyi yaza bilərim də, əvvəlki dərslərdən öyrənmişik. Yəni 2 pi r yerində qalır. Bu 1 böl t-nin yerinə nə yazacağam? Bir dənə yazacağam n hərfi. Olacaq 2 pi r n hərfi. Doğru, yəni sürətimiz həm 2 pi r ilə hesablanır, həm də 2 pi r bölünsün t ilə hesablanır. Hər ikisi bizim doğru sürət düsturumuzdur. Və gəldik sonuncu təcilin düsturuna. Çevrə üzrə bərabər sürətli hərəkətdə mərkəzə qaçma təcili A bərabərdir V-nin kvadratı bölünsün R. Bu düsturda əzbərləyəcəksiniz. Yəni sürətin kvadratın radiusa böləndə nə olur? Mərkəzə qaçma təcili adlanır.
Keçdiyim misallarımıza. Deməli, maddi nöqtə radiusu 2 cm. Baxın, radiusu 2 cm verib, sürəti 15 verib, metr böl saniyə və pi bərabər 3 verib, period və tezliyi soruşur. İndi biz bunu neyəcəyik? Bizə lazımdır ki, maddi nöqtənin dövr etmə periodunu və tezliyini tapın. Düsturumuz vardı. Düsturumuz nə idi? V bərabərdir 2 pi r, 2 pi r bölünsün nə? Bölünsün böyük t. Bizim belə bir düsturumuz vardı. İndi biz də burada nəyi axtaracağıq? Bir dəfə t-ni axtaracağıq. Yəni t bərabərdir 2 pi r, 2 pi r bölünsün nə? Bölünsün v. Yəni buradan t-ni tapsaz 2 pi r bölünsün v alınır. Buradan da bizə 2 var. 2 heç adi rəqəmdir bilirik. Pi 3 verilib. Baxın görürsüz verilib. R-imiz, radiusumuz neçə verilib? 2 santimetr verilib. Bunu da metre çevirsəz yaxşı olar. Çünki görürsüz burada 15 metr böl saniyədir. 2 santimetrdə 0 tam %2 metrdir. Yazdım 0 tam %2 metr. V-imiz de sürətimiz 15'dir. Hesablayacaqsa da bak, 2 vurulsun 3, vurulsun 0 tam %2, bölünsün neçə? 15. Bunu mən sizə tapşırıq 1 olaraq verirəm. Yəni hesablamasını bir dənə siz eləyəcəksiniz. Qalan hər şeyi mən dedim. Sonra tezliyi tapmaq üçün. Biz de bilirik ki V bərabər nəyə? 2 pi R bir de N'e. Buradan da N'i tapıram. N beraber neye? V bölünsün 2 pi R'e. Yani N'in düsturu ne oldu? Buradan N'i tapsaz V'ni böleceğim 2 pi R'e. V'miz var elimizde. Bəli var 15. 2 pi'miz var. Pi 3'tü. R'miz de nerede? 0'dan %2 metredir. Yerine koyup hamısını hesaplayacaksınız. Bu da oldu sizin tapşırıq içiniz. Videonun aşağısına bakıram. Rəylər bölməsində görürüm. Kim hesablayır, kim hesablamır. Çoxunuz tembelliği eləyirsiniz, yazmırsınız. Ona göre hamısını mütləq yazma lazım. Elə videonu indi saxlayıb hesablamanı aparın. Videonun altına rəydə yazın. Sonra devam edin. Sonra 2. Cisim saat əqrəbinin hərəkəti istiqamətində çeviri özə bərabər sürətlə hərəkət edir. Onun xətti sürəti M nöqtəsində hansı vektorla üst-üstə düşər? Bax, saat əqrəbinin hərəkəti istiqaməti. Yəni, bax, bu şəkildə baş verir hərəkət. Bu şəkildə baş verirsə, bax, M nöqtəsindən bizim sürətimiz toxunan istiqamətində, yəni 4 nöqtəsi istiqamətində olacaq. Əgər saat əqrəbinin əksi istiqamətində olsaydı, o zaman 2 olardı cavabımız. Amma saat əqrəbi istiqamətində olduğuna görə nə olacaq? 4 olacaq. Yəni toxunan istiqamət nə olur? Xətti sürətimiz bu şəkildə olacaq. Keçdik 3-cü suala. Nöqtə radiusu 10 metr olan çevrə boyunca, deməli R bərabər nəyə? 10 metr. 4 metr saniyə sürətlə V bərabərdir 4 metr bölünsün saniyə, metr bölünsün saniyə sürətlə onun mərkəzə qaçma təzilinə. A bərabər nəyə? V kvadratı bölünsün R. V-miz var əlimizdə 4. R-imiz var 10. Gətirib burada hesablayacağız. 4-ün kvadratı bölünsün 10. Və hesablayacaqsınız. Bu da olacaq bizim tapşırıq 3-ümüz. Keçdik çalışmalarımıza. Diqqətli olun, çalışmaların həll yollarını başa salacağım. Amma hesablamanı sizə bıraxacağım. Çünki bunları siz özünüz yazmalısınız. Çevrə üzrə bərabər sürətli hərəkətə. Hərəkətə bir nöqtədən başlanır. Bax, buradan başlanılır. Bir nöqtəsindən. Bir iki nöqtələr arasındakı yola periodun hansı hissəsi bərabər zaman sərf etdilər, edilər. Bax, period nə idi? Bir tam dövrə sərf olunan zaman idi. Bir tam dövrə sərf olunan zaman. İndi bizdə çevrə özü bərabər sürətli hərəkətə bir nöqtəsindən başladılar. Bax, buradan başladılar. Gəldilər, gəldilər, gəldilər. İki nöqtəsində dayandılar. Soruşur ki, 1-2 nöqtələr arasındakı yola periodun hansı hissəsinə bərabər zaman sərf olunur? Period hamısı, yəni tam dövr olsaydı bu, 1-də başlayıb elə 1-də qurtarsaydı, olacaqdı bu tam bir dövr, period. Amma bu, belə deyildi, baba, bu bir hissə, görürsünüz, baba, bir hissə, bu ikinci hissə, bu üçüncü hissə, bu da dördüncü hissə. Periodu 4 hissəyə bölüblər və bu 4 hissədən 1, 2, bu da 3. 4-dən neçəsini gediblər? 4-dən 3 hissəsini gediblər. Deməli, bizim periodumuzun hansı hissəsi gedilib? 4-də 3 hissəsi gedilib. Bitti, cavab oldu 4-də 3 T. Sonra, paltaryuyan maşının barabanı bərabər sürətlə hərəkət edərək 1 dəqiqədə, 1 dəqiqə nə idi? T bərabərdir. 1 dəqiqə, 1 dəqiqə, 60 dövr idi. Dövrlərin sayı nə idi? N idi, N bərabərdir 60, daha doğrusu 600. Yəni, bunu əvvəlki mövzudan keçmişik. Barabanın dövrətmə periodu və tezliyi nə qədərdir? Bilirik ki, böyük T bərabərdir. Kiçik T bölünsün böyük N. Kiçik N bərabərdir. Böyük N bölünsün kiçik T. Bitti. İndi bunu hesablamaq istəyəndə bir dəfə 600-ü böləcəksiniz nəyə?
Bu 1 dəqiqə neçə saniyədir? 60 saniyə. 660'a böləcəksiniz. Tapacaqsınız T-ni, periyodu. Sonra 60'ı da 600'e bölüb tezliyi tapacaqsınız. Və yaxud da yəni bir-birinin tərsində baxan kimi bilinir ki, periyod nə olsa tezliyi də onun tərsi olacaq. Bunu əvvəlki mövzuda keçmişik və hesablamışıq bu tiplidə. Sonra çevrə üzrə deməli. Çevrə üzrə bərabər sürət hərəkət edən nöqtənin dövr etmə periyodu, yəni T-si neçədir? T-si oldu 10. Nöqtə 1 saata. Kiçik T bərabərdir. 1 saat yazıram 1 saata. Bu 10 saniyədir, o birisi 1 saat. 1 saatı neçə dövr edər? 1 saatı saniyəyə çevirsəz, 1 saat 3600 saniyədir. 3600 saniyə. Eyni bir vahidə gətirmək lazımdır. İndi böyük T bərabər nəyə? Kiçik T bölünsün böyüyən. Buradan da eyni soruşur da bizdə neçə dövr edər? İndi bərabərdir. Böyük, kiçik T bölünsün böyük T. Böyük T. Bu da 3600'ü ona böləcəksiniz. Eləyəcəksiniz 360. Biri 3600'dü. Biri də 10'du. 3600'ü böləcəksiniz ona. Eləcək 360. Doğru cavabımız oldu. 360. Keçdik növbəti sualımıza. Radiusu nöqtə. Radiusu 2 metre olan çevre üzrə. Yəni R bərabərdir 2 metr. 2 metre olan çevre üzrə bərabər 5 metre saniye sürətlə. V bərabərdir 5 metr böl saniye. Mərkəzə qaçma tərzini tapın. A bərabərdir nəyə? V kvadratı bölünsün R. Hesablayacaqsınız da 5'in kvadratı bölünsün 2. Sonra o da tamdan bir cavab alınacaq. Daha hesablayarsınız. Yine getdi. Aha. Sonra baxırıq. Radiusu 4 metr. R'imiz bərabərdir 4 metr. Olan çevre üzrə bərabər sürətlə hərəkət edən cismin dövr etmə tezliyi N bərabərdir 0 tam 0 0,2 yəni 0'dan 1000'de 2'dir. Cismin xətti sürətini tapın. V'ni soruşur bizden. Biz bilirik ki V bərabərdir 2 pi R bir de N. Buradan neyi soruşur bizden? Sürəti soruşur da düzdür. 2 vurulsun. Pi'ni şərtdə verir bizden isə 3. Vurulsun. R'i neçə verib? 4. Vurulsun. N'i neçə verib? 0'dan %2. Bunları bir-birinə vuracaqsınız. 0'dan %2 və bizim doğru cavabı almış olacaqsınız. Bugünlük bu qədər əziz izləyicilər. Videoları bəyənməyi və kanala abunə olmağı unutmayın. Əgər Instagram istifadəçisinizsə, bizi Instagramdan da izləyə bilərsiniz. Altdan xətt, Elim TV, altdan xətt. Bu şəkildə yazaraq Instagram səhifəmizdən də bizi izləyə bilərsiniz. Videoları bəyənməyi, kanala abunə olmağı və videoları paylaşmağı unutmayın. Sağ olun, növbəti video dərsdə görüşərik.